لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Deməli əziz qardaşlar, dəyərli izləyicilər, bugünkü dərsimiz namazın rükünləri ilə bağlıdır. Keçən dərsdə burada namazın şərtlərini götürdük. Bugün inşallah namazın rükünlərini, ərkanlarını götürəcəyik. Namaz mühüm bir ibadətdir. Allaha çox sevimli bir ibadətdir. Və bir müsəlman da namazla bağlı elmi bilməlidir. Çünki gündəlik ən çox etdiyin ibadətdir. Deməli, namazın fikrini öyrənmək lazımdır. Bugün də biz onu inşallah edirik. Allah müvəffəq eləsin. Deməli, namazın rükünləri. İstifadə etdiyimiz kitabda bilirsiniz hansı kitabdır. Bilirsiniz? İbn Baz Rahimahullahın Ad-Durusul Muhimmə, yəni Mühüm Dəstər adlı kitabdır. Kimin şərhi iləndir? Şeyx Vasil Abbas. Yox, yox. Şeyx Abdurrazaqın şərhi ilə. Nə tez unutdu? Şeyx Abdurrazaq Əl-Badr. Şeyh Abbatın oğlu olan Şeyh Abdurrazaq Əl-Badrın şərhi iləndir. Yəni, şeyhin mənhəci ilə gedəcək, şeyhin fikirləri ilə gedəcək. İnşallah ki, haqqı da isabət eləyib. Deməli, birinci müəllif nədən danışır? Namazın rükünlərindən. Rükün deyəndə nədir? Rükün, yəni bir şeyin güclü tərəfinə deyilir. Bir şeyin sütunu. O şey ki, onların üzərində, hər şey onun üzərində dayanıb. Bu evin sütunu, rükünü olmasa ev dayanar? Yox. Deməli, hər bir əməlin də rükünləri var. İbadətlərin rükünləri var ki, o ibadətlərdəki rükünlər var ha. O rükünləri bilərəkdən və ya xəta ilə, unutqanlıqdan, səhfən kimsə tərk etsə, mütləq o rükünlər yerində olmalıdır. Əks təqdirdə əməl səhih olmur. Və namazın da rükünləri var. Əgər namazın bu rükünlərini kimsə bilərəkdən və ya səhfən tərk eləsə, səhv edərək tərk etsə, xata edərək tərk et, unutsa və cahillikdən deyirik ki, o rükünlər mütləq öz yerində olmalıdır. Əks təqdirdə o namaz səhih olmayacaqdır. Və burada da müəllif birinci namazın rükünlərindən birinci nəyə gətirir? Deyir, əl-qiyamu mə'əl-qudra. Yəni, insanın qadir olduğu halda qiyam halı, yəni ayaq üstə dayanması. Deməli, namaza necə başlayırsan? Ayaq üstə başlamaz. Buna qiyam halı deyilir. Qadir olduğu halda, yəni o deməkdir ki, insan acizdirsə, namazı oturaraq qılacaq. Söhbət fərz ibadətlərdən gedir. Çünki bilirsən, nafilələr oturaraq qıla bilərsən. Lakin söhbət fərzdən gedir. Fərzləri sən qiyamda olmalısan, qiyam halında başlamalısan. Yəni, ayaq üstə dayanmağı bacarmalısan. Allah-u Teala buyurur ki, Hafidu aləs-salavati və salatil vusta və qumu lillahi qanitin. Namazlarınızı xüsusilə orta namazı, yəni hansı namazı? Əsr namazınızı qoruyun və Allaha müti olaraq dayanın. Yəni Allahın qarşısında müti olaraq dayanın, yəni namazda. Deməli, dayanaraq namazı qılmalısan. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm o kəs ki, namazında çoxlu xətalı edirdi, namazı doğru olmayan hədisini bilirsiniz, məşhur hədisidir. Salatül Musi deyilir. Yəni namazı doğru qılmazdı. Qılıb gəlib Allah Rəsulunu salamlayır sallallahu aleyhi və səlləm. O da deyir ki, get namaz qıl, sən qılmadın. Belə təkrarlanır, 3 dəfə gedir, gəlir. Axırda deyir ki, səni göndərən and olsun ki, yəni bundan başqasını bilmirəm. O zaman Allah Rəsulu nə deyir ona? Deyir ki, namaz qılmaz istədikdə. Yəni nə deyir ona? Deyir, namaza dayandığın zaman, görürsən, idə qumtə ilə saləh, namaza dayandığın zaman, yəni ayaq üstə dayandığın zaman, deyir ki, təkbir gətir və belə hədisi Allah Rəsulü ona danışır, yəni namazı ona öyrədir. Həmçinin başqa bir rivayətdə İmran ibn Hüseynin hədisində xəstə olanda deyir ki, baba sirdən əziyyət çəkirəm, necə qılım, nə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem ona? Deyir ki, ayaq üstə qıl, bacarmasan, oturaraq və beləcə ona izah edir. Demək, hardan başladı birinci? Ayaq üstə. Deməli, hətta xəstə insan belə. Əgər namazından ayaq üstə dayanacaq qədər qıla bilirsə, birbaşa oturub başlamasın. Baxın, necə şeyh burada deyir, çox təsir olsun ki, bəzi insanlar var, namaza görsən, gəzə-gəzə namaza gəlir. Sonra namazda vaxtım gəlir məscidə, məsciddə bir ayaq saxlayır, bir yanında yoldaşı ilə, dostu ilə bir söhbət deyir, namaza gələnlər gedir məscidin qırağında acizlər üçün, xəstələr üçün ayrılmış bir yerdən stulu götürür, oturur namaza başlayır. Deyir, bu necə ola bilər? Sən məsciddə gəzərək gəlmirsən. Hələ bir ayaq saxlayır, bir 5 dəqiqə söhbət deyirəmsən, lakin namaza başlayanda oturaraq başlamsan, bu doğru deyil. Madam ki, ayaq üstə başlamağa qadirsənsə, deməli sən namazı ayaq üstə başla, nə olsun xəstəsən, acizsən, bəli, namaz əsnasında ağrısan,
əziyyət olsa o ayrı məsələ. Bəli, o zaman oturacaqsan və nəyi bacarırsan onu da edəcəksən. Lakin əgər ayaq üstə dayanmağa qadirsənsə, sən birbaşa namazı oturaraq başlaya bilməzsən. Təkbiri gətir, ayaq üstə gördün, əziyyətdir, otur, problem yoxdur. Yəni bacardığın qədər. Aydındır qardaşlar, bu şeyə diqqət yetirmək lazımdır. İkinci rükün təkbiratul ehram. Deməli namazı ayaq üstə başlamırsan, sonra gəlir təkbiratul ehram. Yəni Allahu Ekber kəlməsini söyləmək. Təkbiratul ehram da nədir? Yəni bu təkbiratul ehram deməklə bu namazın açarıdır, əvvəlidir namaza girişir. Sən namaza başlayanda Allahu Ekber kəlməsi ilə başlayırsan. Yəni ki, insan bu kəlmənin deməklə namazdan qabaq ona nə halal idisə namazın içində artıq ona haramdır. Yemək yeyə bilməzsən, namaz əsnasında danışa bilməzsən, nə bilim, saqqızın var, onun çeynə-çeynə namaz qılar, adam var, loxmanı saxlayır ağzında, qalıb axı, namazı bitirənə kim? Olmaz, qardaş. Bu namazın kənarında xarici sənə halal, lakin namaza girdinsə, artıq sənə halal olan şeylər sənə haram olur. Danışmaqdır, yemək, içmək, bu şeylərdən istifadə eləmək, nəm əl-qol artı hərəkətlər eləmək, orasını qaçmaq, burasını saqqayla oynamaq, bəzi insanlar var, gah paltarını oynayır, gah saqqayla, məsələ deyir ki, namazın xaricində sənə nə halal etsən namazın daxilində artıq bu kəlməni söyləməklə haramdır. Demək sənə haram edir. Ona görə təkbiratul ehramdır. Bu kəlmə Allahu Ekber kəlməsi bunu namazdan başlayanda başqa şey əbəz eləmir. Yəni sən Allahu Azam deyib namazı başlaya bilməzsən. Bəli, Allah tərifdir. Allah əzəmətləndirmək deyincə ki, Allahu Ekber nədir? Allahı uzatmaq, böyütmək düzdürmü? Lakin sən bu kəlmənin əbəzində Allahu Azam deyə bilərsən, xeyr. Və yaxud da ki, Allahu ələ, Allah daha ucadır deyə bilərsən, xeyr. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm namaza başlayanda bu kəlmə ilə başlayıb, namazı doğru qılmayana da bunu öyrədib, deməli bu kəlməni digər Allahı əzəmətləndirən ləfslər əbəz eləyə bilməz. Həmçin, təkbiratul ehram deyildiyi zaman söhbət əlləri qaldırmaqdan gedmir, ha. Söhbət o kəlməni söyləməkdən gedir. Ola bilər sən əlləri qaldırmadan, Allahu Ekber deyib əlləri sağ əli sol əlinin üzərinə qoydu. Namaz səhihdir. Lakin əlini qaldırıb kəlməni deməsən, əllərini qatdalasan, deyir ki, namaz səhih deyil. Söhbət kəlmədən gedir. Təkbiratul ehram deyəndə Allahu Ekber kəlməsindən gedir. Təsəllə qaldırmaqdan biz danışmırıq. Əlləri qaldırmadan Allahu Ekber desən, namaz səhihdir. Lakin əllərini qaldırıb təkbirat ehramı söyləməsən, namaz deyir ki, səhih deyil. Çünki rükünlərdəndir. Rükün də nədir? Bir şeyin möhkəm bərk tərəfidir, sütunudur. O olmasa deməli həmin əməl heç və ayaq olsa dayana bilməz. Və həmçə o hədisdə də yenə salatil musidə namazı doğru olmayana Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, namazda dayandığın zaman təkbir gətir. Gördün, deyir təkbir gətir. Allahu Ekber kəlməsini söylə. Bu neçənci rükün oldu? 2. Yəni də sahla əslində soruşacaq, amma dərs əsnasında. Ona görə ayıq olmaq lazımdır. 3-cü qiraətul fatihə. Fatihə surəsini oxumaq. Fatihə surəsini oxumaq namazın rükünlərindəndir. Və bu Fatihə surəsi də Quranda ən əzəmətli surələrdəndir. Və Allahu Teala bu surəni bizə gün ərzində 17 dəfə oxumağı əmr edib. Hələ bu fərzlərdədir. Mən nafilələrdən danışmıram. Gör necə əzəmətli surədir ki, insan bütün həyatı boyu namazlarında bu surəni oxuyur. Çox əzəmətli bir surədir. Kitabın anasıdır. Kitab bununla açılışı, kitabın açılışıdır. Yəni Fatihə ilə görsən Quranı açsan Fatihə surəsi ilə başlayır. Çox əzəmətli bir surədir. Və Allahu Teala bu surəyə böyük dəyər verib. Elə bir dəyər verib ki, bu surəni namaz adlandırıb. Necə ki, qudsi hədisdə gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm Rəbbindən rəvayət Allahu Teala buyurur ki, namazımı özümlə qulum arasında iki yerə böldüm. Namazı qulumla özüm aramda iki yerə böldüm. Söhbət Fatihə surəsindən gedir. Deyir qulum deyəndə ki, və deyir quluma istədiyi vardır. Qulum deyəndə ki, Elhamdülillahi Rabbil Aləmin. Allah Teala ona cavab verir, deyir ki, qulum məni həmd elədi. Görürsən, namaz səninlə Rəbbin anında ora nədir? Diyaloqdur. Sən Rəbbini eşitməsən, bil ki, Allahu Teala sənin o dualar var, Fatihədə ona cavab verir. Qulum mənə həmd edən həmd etdi, deyir. Sən deyəndə ki, Elhamdülillahi Rabbil Aləmin, Allahu Teala deyir ki, qulum məni həmd etdi, sənə cavab qaytarır. Deyəndə ki, Ar-Rahmanur-Rahim, Allah Teala deyir ki, qulum məni təriflədi. Məlik Yevmiddin dediyi zaman Allahu Teala deyir ki, qulum məni əzəmətləndirdi, ucaltdı. Deyir, bu mənimlə qulum arasındadır və quluma istədiyi vardır. Sonra qulum deyəndə ki, ihdinə sıratəl müstəqim ta axıra qədər. Allahu Teala cavabında deyir ki, bax, bu qulum üçündür, quluma istədiyi vardır. Deməli, sən bu namazda, bu Fatihə surəsində nə deyirsən?
Allah'tan sıratıl müstakim yoluna gitmeyi istiyorsan, Allah deyip kuluma istediği vardır. Sen Yahudilerin, Nasrani yoluna düşmek istemiyorsan, Allah Teala sana cevap verdiği kuluma istediği vardır. Ona göre çok azametli bir ibadettir. Azametli bir suredir Fatiha suresi. Ve Allah Teala kuluna günde 17 defa bu surenin okumağı emredip, hemisinin bu surenin azametine bakıyordun ki, deyir, çok təsirler olsun ki, deyir, bəzi müsəlmanlardır. İhdina sıratıl müstakim kəlməsi, yəni cümləsini deyəndə hiss eləmir ki, o dua eləyir. Bəzi adamlar oxuyur, gedir. Amma düşünsə ki, mən subhanallah bu surədə dua edirəm. Ən əzəmətli, ən tələb olunan şeyi istəyirəm Allahdan. Nəyi? Sıratıl müstakim, doğru yolda gedmək istəyirsən, insan azğınlığı istəyər mi özünə? Kim özünə rəva bilər? Hətta ən fasik insandan soruşsan belə, sən azğınların yolu ilə gedmək istəyirsən, deyər ki, yox, neyim, nəfsim zəifdir, bacarmırım. Hamı hidayet yolunu istəyir. Hətta qəlbi zəif olan insanlar, aciz insanlar, deyək ki, zəif insanlar, iman cəhətdən və əməl tərəfdən geriləyənlər, onlar belə həmişə hansı yol istəyiblər? Hidayet yolunu. İndi kimisi müvəffəq olub, kimisi olmayıb, amma hər bir halda hamı istəyir ki, hidayet yolu üzərində olsun, deyir, bəsən deyir, fikir ver, nə qədər namaz qılanlar var ki, o hiss eləmir ki, namazda necə əzəmətli bir dua edir, Allahdan necə əzəmətli bir şey istəyir. Ona görə gözəl qardaşlar, insan namaz qıldığı zaman gərək namazı tədəbbür edərək, düşünərək namaz qılsın, mənalar üzərində düşünərək gərək namazı qılsın. Üçüncü rükün oldu, düzdür mü? Deməli, say, birinci nə dedik? Qiyam. Aha. İkinci? Ehram. Ehram yox, təkbiratul ehram, yəni Allahu Ekber kəlməsini söyləmək. Üçüncü də gəldi qiraətul fatih. Bəli, fatih soxma, ərhəm görsən, maşallah, ərəbcəsini əzbərlə. Əla, əla. Getdik. Dördüncü. Ar-ruku. Ah, əzbəyirsən, halaldır, əhsən. Ar-ruku nə? Rüküyə getmək. Allah-u Teala buyurur ki, Ya eyyuhəl-ləzînə əmənur kə'u və sudu və abudu rabbakum. Ey iman gətirənlər, rüku edin, səcdə edin və Rəbbinizə ibadət edin. Görsən, Allah-u Teala burada bizə rüku etməyi əmr edir. Başqa bir ayədə Allah-u Teala buyurur ki, Və rükə'u mə ar-rakiin. Rüku edənlərlə yanaşı siz də rükü edin. Həmsinin namazı doğru olmayana nə deyir Allah Resulü namazı öyrə getdiği zaman? Deyir ki, mutmain olana qədər rüküyə get. Yəni, rüküdən mutmain, rahat olana qədər. Bəzi insanlar var, görürsən namaz qanda, getdi gəldi, var ya bəzi o məzhəbçilərdə. Deyəndə də xətirlərinə deyir. İndi əlhəm dörgəm deyir, o da hamısı qardaşların, əhl-i sünnətin, belə deyək də, onlara başa salmasından sonra əksəriyyəti namazlarını o məhcid imamları düzəldi bilər. Yoxsa əksəriyyət 10-15 il bundan qabaq görürdü necə namaz qılırdılar. Qardaş, bir ara ver, bir rahatdan, bir namazda insan rahatlanmalıdır. Adam var, namaz girir, yorulub çıxır. Niyə bu belə namaz qıldıqlarına görə? Namazda rahatlanmaq üçün girirsən, lakin çox təəssüf olsun ki, bəzi imamlar insanları yorurlar namazda. Olmaz, ən əzəmətli ibadətdir. Səncə Peyğəmbər sallallahu aleyhi və səlləm, Əbu Bəkir, Ömər, Osman Əli belə namaz qılıblar. Vallahi qılmayıblar, qardaş. Xətirlərinə dəysə də, qəzəblənsələr də deyirəm, vallahi belə namaz qılmayıblar. Peyğəmbər sallallahu aleyhi və səlləm Bilala deyir ki, ey Bilal, qalx namazı iqamə elə, namazla rahatlanaq. Bəzi imamlar namaz verəndə sən namazdan sən tez bu nə namazdır? Yorulursan deyirsən, gəlib təzədən evdə qalacaq. Ha bu ibadətdir. Yəni insanlar namazı niyə qılır, qardaş? Namazdan həzz almaq üçün, namazdan rahatlanmaq üçün bəzi imamlar isə onları nə edirlər? Yorurlar. Deyir ki, Allah qarşına cavab versə, madam ki Allah Taala sənə bu öhdəliyi veribsə və sən buna təyin olunmusansa, insanlara gözəl şəkildə namaz qıldır, qoy rahat olsunlar. Ey bir yox, öz məzhəbinlə qıl. Demir, amma namazı da mütməinlik deyilən bir rükun var, indi burada da gələcək. O olmalıdır, rahatlanmalıdır insan namazında. Deməli, rükü. Düzdür mü? Kim rükü etmədən namaz qılarsa, o, deyir ki, namazı səhiddir, rükunlar budur. Mütləq yaddan çıxarsan belə namaz əsasına, yadıva düşsə ki, rükü etməmişsən, qayıtmalısan. Üstündən deyək ki, bir rükü, iki rükü keçibsə, əlavə bir rükü qılacaqsan. Namazın rükunları belədir. Tərk etdinsə, mütləq yerinə gətirməlisən, qaytarmalısan. O olmalıdır. İndi müəyyən vaxtları var da, harada keçdi, dala qayıdırsan, yoxsa bir rükət əlavə qılırsan, onu, o təfsata gedmirəm. Əl mühim, rükü yerində olmalıdır. Yəni, rükün olmalıdır. Rükünü tərk etdinsə, mütləq qaytarmalısan. Qaytarmasan, namazı belə bilirsən və bilsən ki, tərk eləmişsən, namaz səhidir. Ta ki, sən ya əlavə rükət qılmayınca, ya da ki, üstündən keçib əşir deyib, namaz səhidir. Ta ki, o rükəti namazı təzədən qılmayınca. Üçüncü dedik və dördüncü. Düzdür mü? Neçənci gəli? Yox. Beşinciyə. Vəl-i'tidalu ba'dar rükü. Rüküdən sonra düz dayanmaq. Yəni insan rüküdən qalxdığı zaman səmiyallahu lümən həmidəh deyib Rabbana vələkəl həm deyirsən, o mütləq o
O i'tidal olmalıdır. Düz dayanmalısan. Adam var rükudan birbaşa secdeye gelir. Veya kalkan kimi semiye Allah aleyhi mühemmed ettiysen kaç bu Rabbana ve alakal hamdi ne vakt dedi. Birbaşa gelir secdeye. Nehter bu nesat sattırdı bu. Dedi ki Allah'tan korkun öyle namaz kılmak olmaz. O arada diyen malsan. Çünkü Allah Resulü ne diyor sallallahu aleyhi ve sellem hemen insana? Dedi ki başı kaldı rüküden ta ki düz dayanana kadar. Bunun düz diyen manı yoktur. Birbaşa rüküden kalkan kimi ya secdede ki bazıları ile birbaşa rüküden secdeye gelir. Böyle namaz kılanları görüyorum şimdi. Kimse cahilliğinden kimisi bilmir. Kimisi ne bilir diyor bizim yolumuz budur. Kimisi diyor ki yok. Doğrusunu hakikatini Allah bilir. Yani azan veren de şeytan kaçır axı. Deyir şeytan qayıtmamış tez namazı bitirir ki bizə vəsvəsə verməz. Aa qardaş sən nə danışırsan? Bu nə fəlsəfədir qardaş? Axı çox uzaqlaşır axı şeytanda. Necə rivayətlərdə gəlib. Deyir qardaş indi deyir ki tez bazar namaz və ya görmüş yəni vallahi bu gördüyümüz şeydir. İmam müəzzin iqaməni bitirməmiş bu namaza başlayır. Şeyşək gələmiz bizə satmayacaq da biz tez namazı qardaş bu fəlsəfədir. Bu nə bilim hava ilə getməkdir. Əl mühim gözəl qardaşlar, rükudan tam qalxıb, rahatlanmayın da sən səcdəyə gedə bilməzsən. Bu namazın rükunlərindədir. Kim belə eləyərsə deyir ki, namazı səhih deyil. Və beləsi namazından oğrayan adlanır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, insanlar arasında ən pis oğru namazından oğrayandır. Deyirlər ki, ey Allahın Rəsulu, necə namazından oğraya bilər? Deyir ki, rükusunu və səcdəsini tamamlamır, düz eləmir. Bir rivayətdə gəlir ki, rükuda və səcdədə belini düz qoymur. Necə gəldi, əyilir, səcdədə həmçinin namazı gözəl qılmağa lazım. Bütün sümüklər öz fəqərələrində yerində oturana qədər rahatlanmazsa namaz bu cür olmalı. Və kim ki, bu hər hansı bir rükunlarının birini yerinə yetirməsə deyir ki, qardaş, namaz səhih deyil. Və kim birbaşa rükudan, qalxmadan, səcdəyə gedərsə deyir ki, namaz səhih deyil ta ki, o rükunu geri qaytarmayınca. Əvvəlki vəziyyətə qayıtmayınca. Deməli, bu cür oğurluq ən pis oğurluqdur. Çünki yəni, mal oğurusundan da pisdir. Mal mülk oğurluğundan da pisdir. Çünki bunlar mal insanın haqlarından, düzdürmü? Namaz isə Allahın haqlarından və Allahın haqqı da daha əzəmətlidir. Altıncı, yeddi əza üzərinə səcdə etmək. Əs-sucudu ələl ə'da'i səbə'ə. Bir dənə de. Əs-sucudu ələl ə'da'i səbə'ə. Ya əzbərləyəm, sən inşallah ki əzbərləyəsən. Belə gəsə ərəb nör gənədirsən inşallah. Ha. Deməli, Allah-u Teala buyurur ki, Yə eyyuhəl-ləzînə əmənur kə'u vəs-sucudu və'budu rabbəkum vəf'alul xeyrə ləalləkum tuflihun. Ey iman gətirənlər, rükü edin, səcdə edin, Rəbbinizə ibadət edin, xeyirli əməllər işləyin ki, nicat tapasınız. Görürsün, nicat tapmağın yolları nədir qardaşım? Rükü etmək, səcdə etmək, xeyirli əməllər etmək. Ona görə o insanlar ki, namaz qılmır, səcdə eləmir, xeyirli xalq əməllərdən geri qalır. Deməsin ki, Allah rəhəmlidir, keçəcək. Onu kim deyir? O kəslər deyir ki, onlar ibadət edirlər. Və bununla yanaşı qorxur ki, əməl ondan qəbul olmaz. Bəli, onun haqqı çatır o sözü deməyə. Lakin əməldən geri qalıb namaz qılmaq, əşi yaxşı olacaq Allah kərimdir, Allah rəhəmlidir, keçər inşallah, deyir ki, sənə aid deyil bu. Sən pis əməllərlə rahatçılığı, ayrıxancılığı cəm eləmsən, bu münafiqlərin sifətlərindəndir. Mömin əməllə, yaxşı əməllə qorxunu cəm eləyər. Əməl edir və bununla yanaşı qorxur ki, Allah birdən məndən qəbul eləməz. Lakin münafiq insan günahlardan, asiliklərlə, pis əməllərlə yanaşı nəyə cəm edib? Ayrıxancılığı. Deyir ki, bu nifaqdır, qardaş, bu münafiqlərin əlamətlərindəndir. Nəyə arxa insan? Hansı əməli var arxa insan? Ona görə deyir, qardaşlar, bu ayələr o kəslərə aiddir ki, onlar əməl edir, ibadət edir, namaz qılır, səcdə edir və bununla yanaşı Allahdan qorxur, deyir, birdən Allah qəbul etməz, bəli, onlar həqiqətən nicat tapanlar, müflih insanlardan da Allah tala bizi onlardan eləsin. Deməli, hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yeddi əza üzərində səcdə etməyə əmr olundum. Və s. Birinci alnını deyir. Əl-cəbəhətu. Deyir, alın və onu dediyi zaman burnuna da işarə edir. Deməli, alınla burun bir yerdədir. Yəni, insan səcdə edirsə, mütləq burnu da yerə dəyməlidir. İndi ola bilər, bəzi insanlar ancaq alnını vurur, deyir, xeyr. Alnın yanaşı burun da yerə dəyməlidir. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini göstərir, dizlər və deyir ki, ayaqların ucları. Bu yeddi əza üzərində səcdə etməyə əmr olundum. Və bəzi insanlar var, deyir, görürsən, deyir, namaz qıldığı zaman, məsələn, səcdəyə getdiyi zaman
bir ayağın o biri ayağını qaşıyır. Ta ki başını səcdədən qaldırana qədər. Belə hallar olur bəzi namazlarda. Və ya ta ki səcdəyə gedib əli ilə başını qaşıyır. İmam Allahu Ekber deyir, bu hələ əli başındadır. Deyirik qardaş, 7 əza üzərində səcdə etməyə əmr olunmusan. Bütün o 7 əza səcdə etməlidir. Onun üçün namaz qılanda gərək bu şeylərə fikir versinlər. 7 Ar-raf'u minhu. Ayla, ar-raf'u minhu. Yəni insanın səcdədən başını qaldırması. Çünki hədisdə də gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həmən sahabəyə deyir ki, deyir başını qaldır ta ki oturanda rahat olana qədər. Ki səcdəsə oturuş var, yəni o oturuşda rahat olana qədər başını qaldır. Deməli başı qaldırmağın özü də rükündəndir. Necə ki iki səcdəsə oturmaq da növbəti 8-ci Əl-cəlsətu beynə səcdətəyni. Bu desə ağır oldu. Əl-cəlsətu beynə səcdətəyni. İki səcdə arasında oturmaq. Deməli, həm başı rükudan, səcdədən qaldırmaq, həm iki səcdə arasında oturmaq namazın rükunlərindəndir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ilə həmən hədisədə yenə deyir ki, yəni rahat oturana qədər başı qaldır. Deməli, bu hər ikisi də rükunlərdəndir. 7 və 8-ci. İndi kim sayar? 8 dənə saydıq. Hə, bismillah, say. Gözlə. Hara baxsan, sənə nəm, say. Yəni, mən də öyrəm, mənə baxmayın. Görüm. Qoy saysın, seçim dillənməsin. Kimə soruşam, xahiş edirəm, o cavab versin. Naraltun, bilən, səndən də soruşacam. Elə bilmə, soruşmayacam. Bismillah, başla. Nətis. Say, ərəb də sayacaq, say. Əl-qiyamu, hə? Əl-qiyam, məl-qudra. Əl-qiyamu. Aha, qiyam, yaş, qiyam. İkinci. Təkbir. Təkbir. Təkbir atıl ehram. Təkbir. Yəni kəlməni söyləmək. Allahu Akbar kəlməsini demək. Üçüncü. Yəni bax da fikirləş. Namazı necə başlasan? Qiyama durdun. Üçüncü gəlir ihram. Təkbir. Təkbir gətirmək. Təkbir atıl ehram. Sonra nə edirəm? Bəli. Fatihə surəsini oxuyuram. Fatihə surəsini oxuyuram. Sonra gəlir ruku. Bəli. Sonra ehtidatul bədə. Yox, yox. Rukudan qalxmaq. Rukudan qalxmaq. Aha. Getdi yaxşı. Əlidə bədə ruku. Aha. Sonra. Sonra gəlir 7 əza üzərə səcdə etmək. Bəli. 8 də gəlir. Səcdədən başını qaldırmaq və 2 səcdə arasında oturmaq. Əla. 4 olsun. Hə, yerimizdən xahiş edirəm. Qiymət verməyin. Burada bir nəfər qiymət verir, o da mənim. Hə, belə. Daha bu dəfə söhbət. Deməli, növbəti qardaşlar, qulaq as. Diqqətli qulaq, soruşacağım. Bütün feillərdə rahatçılıq, bayaq dediyimiz söhbət, məqam, məsələ, mühümdür. Namazda etdiyin bütün hərəkətlərində mütməyin, rahat olmalısan. Yəni necə gəldi, tələm, tələsik, o əzaların haqqını vermədən belə namaz qılmaq olmaz, qardaşlar. Kim belə namaz qılırsa, deyir ki, namazın geri qaytarsın. Allah-u Teala ondan belə namaz qəbul eləməz. Namazdan uğurluq eləmək olmaz, bu ən pis uğurudur. Mal uğrusundan da betərdir. Pul uğursa, nə uğursuna da betərdir. Qardaş, olmaz, namazdan uğramaq olmaz. Allah Rəsulü nə dedi həmən insana, sallallahu aleyhi ve sellem? Və dedi ki, və bütün, və namazı belə, görsən, hər dəvədən ki, rahat olana qədər başı qaldır, rahat olana qədər rükiyə get, dedik və bütün namazında bax belə. Deməli, mütməinlik namazın rükünlərindədir. İnsan namazda bütün feillərində rahat olmalıdır, mütməin olmalıdır. Qulaq az, növbəti. Ərkanlar arasında tərtibat. Yəni, sən misal üçün, birində səcdə sorum, rükü eləyim, belə söhbət yoxdur. Və ya Fatihanın axırda oxuyarım. Xeyr. Bütün rükünlərdə tərtibatı gözləməlisən, ardıcılıqla olmalıdır. Necə ki, birinci qiyama durursan, sonra təkbiratul ehram, Fatihə, belə və hamısı necə? Ardıcılıqla sıralaman olmalı. Hə, birinci Fatihə oxuyum, sonra səcdəyə gedim, sonra təşəhhüdə deyim, sonra qalxım yenə Fatihə. Yox, qardaş. Kim hər hansı bir rükünü unudarsa geri qayıtmalı. Ola bilər insan misal üçün Fatihədən sonra çaşdı, fikirli olur. İndi ola bilər insana gəlir vəsvəsə və s. fikir gedir başqa yerə. Rükü etmədən səcdəyə getdi. Səcdədə yadına düşsə ki, rükü eləməmişəm. Səcdəni tamamlama. Qalx təzədən rükü elə. Sonra get səcdə elə yenə. Yəni tərtibatı gözləməlisən. Namazda tərtibat namazın rükünlərindən. Kim tərtibatsız qılarsa deyir ki, namazı səhih deyildir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, məni necə namaz qılan gördünüzsə o cürlə namaz qılın. Deməli, əmr edir. Necə namaz qılıbsa o cürlə namaz qılmalıyıq.
11. ve 12. Sonuncu teşehhüd. Yani o teşehhüdü söylemek, hem o teşehhüddə oturmak. Ola bilər insan sonu teşehhüddə oturur, fikir gedib başqa yerə. Ama demir teşehhüdü. Namazı bitirir, Esselamu Aleyküm ve Rahmetullah, Esselamu Aleyküm ve Rahmetullah. Deyir, kardeş, yani bu namaz sahih değil. Ta ki yeri təzdən oturub teşehhüddə o sözleri demeyincə. Ve bilirsin, namazın rükünleridir ve vacibatlarıdır. Onları tərk etdinsə, tabii ki, indi söhbət səhifən tərk edəndən gedir. Bilərəkdən tərk edən böyük günah kazanır, Allah korusun. Hatta bəzi adamlar ve alimler var ki, təkrib elə eləyiblər. Çünkü bu istezad Allah'ın dini ilə. Deyir, o namazı təzdən qılacaq. Ama kim səhifən tərk edibsə ve geri qaytarıbsa, sonunda ne eləyəcək? Səhv səcdəsi. Bu kimi aiddir namazın rükünleri ve vacibatlarına. Vacibatda müəyyən bir fərq var, onu sonra keçəcəyik. Rükünlərdə mütləq həmin rükün yerində olmalıdır, onu gətirməlisən. Sonra təbii ki, səhv səcdəsi eləyəcəksən. Deməli, 11. və 12. Təşəhhüdü söyləmək, o təşəhhüddə oturmaq. Sonuncu təşəhhüddən söhbət gedir. Sonuncu təşəhhüddən. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizlərdən biriniz namaza oturduğu zaman fəliyə qul desin. Ət-təhiyyətü lillahi və sələvatü və təyibə ta axara qədər bildiyin təşəhhüd. Bir desin. Deməli, namazın təşəhhüdü, sonuncu təşəhhüdü namazın rükünlərindəndir. Kim oturmayıbsa veya söylemeyipse o rükünü geri qaytarmayınca namazı səhih deyil. Unutdun, təzdən qayıt həmən vəziyyətə. Oxu, otur, oxu, sonra səhv səcilib namazı bitirərsən. Gəldik 13. Peyğəmbər sallallahu aleyhi ve selləmə salavat gətirmək. Birinci təşəhhüd namazın vacibatlarındandır. Müstəhəb salavat gətirməkdir. Deməli, birinci təşəhhüd namazın vacibatlarından, ikinci təşəhhüd namazın rükünlərindəndir. Müstəhəb olan birincində salavatdır. Bəzi alimlər deyib müstəhəbdir, kimisə deyib oxumalısan vacibdir, tərk eləsən səhv səcdəsi düşür. Lakin ikinci salavat, yəni sonuncu salavat daha doğrusu belə deyək, sonuncu salavat namazın rükünlərindəndir. Allah Resulü sallallahu aleyhi ve sellem sahabələr deyir ki, qulu, söyləyin. Allahümme salli ala Muhammedin ve ala ali Muhammed. Kəmə salleyte ala ali İbrahim ve bərik ala Muhammedin ve ala ali Muhammed. Kəmə bərakte ala İbrahim fil aləminə innəkə hamidun məcid. Və ya digər o biri formaları, onun bir neçə forması var. Hansını bilirsənsə söyləyə bilərsən. Lakin namazda bir formasını söylə. Adam var, məsəl üçün, deyir, o ikisini deyim, neçə formasını bilir salavatın. Hamısı oxu, deyir, xətadır. Namazda hansından başlamışsansa onunla da bitir. Məsələn, ola bilər ki, birinci rükətdə bunu demişsənsə, ikinci rükətdə də bunu deyə və birini de. O biri namazda öyrəndiyin o biri salavatın formasını söyləyərsən. Həmçinin, bax buna nə də aiddir, istiftah duası var birinci namaza başlayanda. Bəli. Bunu deyirsən, dalıca o birilərin hamısını saymaq ehtiyacı yoxdur. Birinin başda gedir, o biri namazda, o biri söyləsən. Belə çeşidli sünnəyə əməl etməyəsə hamısını da söyləyə bilər. Lakin birində hamısını söyləmə. 14. axırıncı namazın rükünləri 14'dür. Ət-təslimətən, iki dənə salam vermək. Salamlar, yəni sağa salam vermək və sola salam vermək. Necə ki, hədisdə gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem, o ki, namazın təhrimi, təhrimidir, təkbirdir. Təhlili isə nə dedir? Yəni, ət-təslim salam. Yəni, namaza başlayanda Allahu Ekber deməklə hər şey sənə haram oldu. Təslim isə artıq sənə hər şeyi halal edir. Deməli, neçə dənə oldu, qardaşlar? 14 dənə oldu. Namazın təslimlərinin formasını bilirsiniz. Neçəsini bilirsiniz? Bildiyim birinci həmişə adətən dediyi. Əssəlamu aleykum və rahmatullah. Əssəlamu aleykum və rahmatullah. Sonra? Əssəlamu aleykum və rahmatullah. Bəli. Əssəlamu aleykum və rahmatullahi və barakatuhu. Əssəlamu aleykum və rahmatullah. Üçüncü. Əssəlamu aleykum və rahmatullah. Əssəlamu aleykum. Üç. Hər bir halda bu namazın təslimlərin formasıdır. Deməli, saydıq 14 dənə rükün. 14 rükün. Bəli, 14 dənə rükünü saydıq. Könüllü olaraq kim saymaq istəyir? Dedim, könüllü olaraq kim... İstəyirəm ki, deyirəm, say. Qiyam. Bir. İftihad təkbiri. Yox, təkbiratul-ihram. İftihad təkbiratul-ihram daha doğrusu. Təkbiratul-ihram.
Yəni təkbir gətirmək. Fatihə surəsini oxumaq. Aha. Rükuya getmək. Qalxıb düz diyanmaq. Rükudan qalxmaq, bəli. Əzə üzərində səcdə etmək. Bəli. Başını qaldırmaq. Ara oturuş. İki səcdə arasında oturmaq. Düz ol, düz deyək. İki səcdə arasında oturmaq. Bəli. Ondan sonra feillərin tam yerinə oturması. Mütməinlik şərti. Mütməinlik şərti. Tərtibat şərti. Mütməinlik rükunu. Tərtibat rükunu. Aha. Yəni ardıcıl olmalıdır bütün rükunlar. Aha. Tərtibat rükunu. Aha. Sonra axırıncı təşəhhüd oturuş. Və orada oxumaq. Bəli. Oturmaq, ondan sonra salavat, ondan sonra salamlar. Bəli, 14 dənə oldu. Bu 14 dənəsindən qardaşlar. 5 dənəsi qövlidir. Yəni sözlə deyirsən, hansıdır? Allahu Əkbər demək, Fatihəni oxumaq. Sonra, yox, söz var orada. Dedi, ondan danışdırıb, özündən şey çıxartma. Təşəhhüdü söyləmək, salavatı söyləmək və salamlar. Bəli. Qalanı isə 8 dənə, neçəsi 5-i, neçəsi qaldı 9-u. 9 da nədir? 9 da feilidir. Yəni qalanları da hərəkətləndir. Görürsən, söz demirsən, rükə getmək, qalxmaq, səhv etmək və s. Bunlar nədir? Feilidir. Deməli, namazın 14 dənə rükünü var. Və namaz qılan insan bunları bilməli, çünki gündəlik etdiyi ibadətdir. Bəzən görürsən, eyni sualı bəlkə də nə qədər verirlər. Qardaş, filan yerdə filan səhv etdim. Neyinim? Namazı qaytarım mı? Səhv səcə edim mi? Nə edim? Deyir, qardaş, bunları bilmək lazımdır. İstəyir namazın şərtləri ilə bağlı olsun. İstəyir namazın vacibətləri olsun. İstəyir namazın rükunləri olsun. Hətta müstəhəbləri olsun belə. Bunları bilmək yaxşıdır ki, işdə birdən namazda xəta etsən və ya namazın kamil olması istəyirsən bunları sən bilməlisən. Xəta etdiyin zaman biləsən nə etmək lazımdır? Həm də namazı da kamil şəkildə qılmaq istəyirsən bilirsən nə etmək lazımdır. Onun bu namazın fikridir, bunu öyrənmək lazımdır Allah Taala bizləri. Namazı öyrənən, fikrini öyrənən və onu gözəl şəkildə qılan qullardan etsin. Allah Taala bu ibadətləri də bizdən qəbul eləsin. Xətalarımızı bizlərə bağışlasın, əff etsin. Subhanakallahumma bihamdik əşhadu an la ilaha illa ent əstəğfiruka və atubu.